gəlirdi. Yenildən. Ay mətanət. Hə, nə? Hər vaxtınız xeyir olsun xanımlar və cənablar. Bu gün ayın neçəsidir? Bu gün ayın 3-üdür de gülümdən ay nay nay nay. Yanvarın 3-üdür de gülümdən ay nay nay nay. Mətanət yaman güclüdür. Hə, ay mətanət. Can mətanət. Yaşasın Azərbaycan mətanət. Bəli. Ansambla bax, orkestr. Bax. Ağ appaq. Nə? Elə bil ki, ağ gilas mürəbbəsi. Bəli. Şipşirin. Şipşirin. Gəl dayan burada, sən də o feyxuan mürəbbəsi. Buna bax. Mən harda dayanım burada? Yam yaşıl. Fikir ver. Aha. Ağ gilasın yanında feyxua. Necə görünür? Feyxua, yaxşı feyxua canan xeyirlidir ki. Siz necəsiniz, əziz tamaşaçılar? Yeni ili necə qarşıladınız? Yeni ildə nə etdiniz? Nə etdilər? Yedilər, içdilər, yatdılar. Paytax salatı. Paytax salatı. Səhər paytax salatı, günorta paytax salatı, axşam paytax salatı. Dayan, dayan. Boyat yarpaq dolması. Bir də ki, plov olur da. Şabalıqlarını da yiyib qutarıblar. Ay, deyir də, bax, plov. Ay, sağ ol, de qardaşımız deyir plov. Ay, sağ ol. Ansambl... Bir səhər plovu götürürsən soyuducudan. Görürsən ki, toyuğun qənədi belə qalır. Ay, yaxşı da da. Bu da belə deyanıb. Hadı belə deyanıb. Aha, buyur. 2023-cü ildəyik. Bəli. Təbrik edirəm bir daha səni. Dovşan ilidir, ha? Dovşandı yoxsa dovşandı? Bilmirəm da, nədir, fıdı, vıdı, pıdı, amma bilirəm ki, iki qulağı var. İki qulağı var. Bəli. Söz-söhbət deyirlər, çox olacaq. Bəli. Qulaqlar şəklənəcək. Verilişdə deyir, montaj da çox olacaq. Ay, Mətiş, bu nə qalında tutmuşsan? Bu heç nə. Baxdım ki, bizim studiyada o qədər fərqli, Səbinə xanım o qədər gözəl bəziyib ki, bizim studiyamızı. Və deyirlər, böyük yolka lazım deyil də qurmaq. Dedim, mən yolka, gəl. Ay, sağ ol, yolka yoxşuysan. Ged olan biz qarışlarında ol yolka. Əla. Bax, belə bir şey. Şam ağacı. Şam ağacı, bax belə. Yəni, 2023-cü ildə küknar ağacları belə olmalıdır. Küknar. Ay, sağ ol. Küknar. Deməli belə. 2023-cü-3-də bəhməni yola saldıq, yazıq bəhməni. Oturmuşda gül kimi qarmon çalırdı burada. Ay, yox, bura bax, sən ansamblin möhtəşəmliyinə baxın. Gör nə gözəldir, buna bax, bəhbə, skripkalara bax. Vərantiyala bax, hər şey gözəl, öz yerin. Oğlan mənə tanış gəlir. Doğrudan, haradan tanıyırsan? Xayiş edirəm, bir durun ayağa. Zəhmət olmasa, qoy bir də mən mikrofonu gətirim. Qoy gəlsin bura da, gəl zəhmət. Gəlin bura zəhmət olmasa. Gəl bura. Çox xayiş edirəm, gəlin bura görüm. Gəlin bura. Belə baxdım, hamı ağabbaq giyini, bu qara kostümda. Xoş gəlmişsən, gəl bura, gəl bura. Qardaş, sən parça çatmadı, almadılar, tikdirmədilər, yoxsa necə? Parça çatmadı da, bizi ağ giyindirib gələ, yoxsa necə? Demişdilər, bu ilə alacaqlar, inşallah bu ilə olacaq. 2023-də olacaq. Hə, olsun, olsun. Yox, bu ansambl demək istəyir ki, ağ qara ləkə götürmüş. Sadəcə, orkestr olaraq, Adivo orkestr olaraq ağ rəyində pencəkdədir. Mən bək vakaldayıq deyə, ifaçıyıq deyə, ona görə qara pencəkdir. Ansamblinizin adı necə idi? Orkestrin adı Adivo orkestri. O nə deməkdir, nə mənası nədir? Bugünkü qonağımız kimdirsə, onun baş hərfi ilə bağlıdır. A, Divo. Amma elə bir deyir ki, ansambl acıbı. Acıb. Mən hadi acıbı, acıbı. Ay, mətanət, onu bildik. Bir qardaş deyirsə, tanış gəlir. Çox ya. Qardaş, mən sizi elə bil ki, elə televizorda, elə bir yeni ulduzda görmüşəm. Olub mu belə bir hadisə? Bəli, olub. Biraz da bir adı... 17 il bundan qabaq. Sən çox əvvələ getdirək, yeni ulduz. Düz deyirəm də. Ondan sonra da... Yox, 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 yox. Yəni, oradan bilirəm ki, çıxıb efirlərə. Amma yeni ulduzda başladın da sən. Bəli. Bəli, onu danmaq olmaz axı. Və Sənan. Bəli. Soyadın? Məmmədov. Sənan Məmmədov, bəli, bəli. Onda saçların uzun idi. Bəli. Uzun idi. Sonra belə qərara gəldim ki, artıq həvəsdir, bəsdir, kəstirək. Şerondan çıxandan sonra saçın kəstirdi ki, bunu tanımasınlar. Tanımasınlar. Hə, bil. Amma nə etsən də, o siman da oradan da yaddaşda qal. Təşəkkür edin. İnsan var ki, 100 ildir efirdə də, yolda gedəndə görmürsən, amma bircə dəfə, iki dəfə görməklə görsən ki, yadda qalır. Afərin sənə. Ay. Kim kimin qardaşıdır? Görsən, mətanət. Bəhmən, qarmon çalan Bəhmən. Hə. Bir də bizim səs rejissoru Rafiqin qrup yoldaşıdır. Bax, Bəhmən hər yerdə var da. Bəhmən, baxırsansa, bax, salamlayıram səni. Qrup yoldaşın buradadır. Rafiq də elə hər yerdə var. Doğrudan. Bəli, o da elə, yəni, problem yox. Sənan, yeni ilvi təbrik edirəm. Təşəkkür edirəm. Mən xoş oldu burada gördüm səni. Mən də bütün Azərbaycan xalqını təbrik edirəm. Eləcə də sizin simavızda bütün rəhbərliyi başda olmaqla, bütün Xəzər TV-nin
işçilerini təbrik edirəm. Bayramın mübarək kardeşim. Təşəkkür edirəm, çox sağ ol. Onu hələ təəccüb gətirmişsin. Sağ ol sənə, uğurlar. Beləliklə, bugün, bax bu gözəl ansambl, bu orkestr deyərdim, ansambl yox, orkestrdir. Hər şey var da, deyir, mən tək kontrabastak bir kontrabast çatışmır. Bilmirəm, niyə yoxdur, o da var. O da var, hər şey, bəli. Haradadır bəs kontrabastı, yəni görüm, kontrabastanı bəs. Nə oldu? Salam, hələ olsun. Əleyküm, əsalam. Cibindədir deyəsən, çıxart. Gələcək. Ağa bala, gələcək, söz veriblər. Bəli, bu orkestrin bədii rəhbəri var. Və əslində 2022-ci ildə bizim studiyada qonaq olanda Akşın əslində vəd verdi. Dedi ki, bir gün ansamblı orkestri bura yığacam. Dedi, nə yaxşı. O gün bugünə nəsib oldu. Yəni, yeni ilimizə. Və tamaşaçılar bir şey bilmir, onu da deyim ki, bu studiya, bu ansamblla 2022-də quruldu. 2023-də də hazır oldu. Bəli, bəli. Ay, qura, qur, qur, qur. Bayaqdan iş gedir. Beləliklə, kim gəlir? Respublikamızın əməkdar artisti. Adiva ansamblının rəhbəri. Tez elə. Bir dəqiqə, dən görək kimdir. Salam eləyəkim, qardaş. Qardaş, bir dəqiqə, dən görək. Salam, əleyküm. Qardaş, desən aşbazdır. Qazan qapaqlarını götürüb gəlib. Nəpişirmişsiniz, qardaş? Ya, şeydən qalıb, bu. Nə bişirəcəb? Plovun üstünə dəsmal da belə keçirib qapağı elirsən, dəm alanda yaxşı olur. Qardaş, siz kimsiniz? Qardaş, siz kimsiniz? Mən, bax, tarilkaları yıxayım. Hə, başa düşdüm. Davam elə, hə. Davam elə, gəl bu tərəfə. Gəl, bir də. Qardaşı. Xanımlar və cənablar. İndi isə səhniyə buyurur, Adiva ansamblının bədii rəhbəri, Respublikanın əməkdar artisti, Akşın Abdullayev!
Özün kimi bu qadır uca dağları. Üzünə bir yaraşıqdır yaşıl bağları. Bizimlə bir başlamışdır gözəl çağları. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. El bilir ki tükenmeyen servetin vardır. Sinen üstü Alpambolu genç adalarıdır. Kurukların göy kazerde katar katarıdır. Yurdum yuvam meskenim sen Azerbaycanım. Anam doğma vatanım sen Azerbaycanım. Yurdum yuvam meskenim sen Azerbaycanım. Anam doğma vatanım sen Azerbaycanım. Yaşasın kudretli Qarabağlı Azərbaycan! Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Meskenim sen Azerbaycanım, anam doğma vatanım sen Azerbaycanım, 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 mən nə deyim və hansı sözü ifadə edim. Bravo! Doğrudan möhtəşəm o deri şapka çıxarılası bir ifa. Həqiqətən baş əymək orkestrin qarşısında və action sənin. Mən Xəzərə baxan bütün tamaşaçıları, eyni zamanda Ali Başkomandanımız olmaqla, bizim birinci xanımımız olmaqla və dünya Azərbaycanlıları olmaqla, o taylı, bu taylı, hər kəs, bütün Azərbaycan olmaqla, hər kəsi həmrəli münasibəti ilə və yeni il münasibəti ilə ürəkdən təbrik edirəm. Bravo. Və mən əslində əsərlər səslənəndə, yəni mən səhv etmirəmsə, Fikrət Əmirov var idi, Qara Qarayev var idi, Tofiq Quliyevin əsərləri, yəni bir qarışıq bir şey, çox dəhşətli bir şey eşitdim. Mən sevirəm o ildırımlı yollardan, saatlarla. Onu eşidəndə inan ki, elə bildim ki, belə uçdum da. Mən nə qədər sevirəm o əsəri. Mən təşəkkür edirəm. Mətəli xanım, siz bilirsiniz ki, mən klasikadan üzü bu tərəfə gəlmişəm. Mənim qəlbimdə bu musiqilər yoğrulub daimi olaraq, ailədən və oxuduğum təhsildən asılı olaraq. Və mən... Düşündüm ki, əgər mən Azərbaycan şov biznesinə gələcəmsə, ümumiyyətlə şov biznes sözü xoşum gəlmir, sənətinə gələcəmsə, hətta belə deyək, toya gələcəmsə, yenə də məhz bizim, mən özümdə istədim ki, hər kəsə sübut edim ki, Azərbaycanın keyfiyyətli musiqiləri ilə, əsərləri ilə, bəstəkar xalq mahnıları ilə möhtəşəm tədbirlər idarə etmək mümkündür və möhtəşəm, yəni bundan o tərəfə nə ola bilər ki, biz onun ən aşağısını ifa eləyək. Ona görə mən orkestrıma xüsusi təşəkkür edirəm. Adiv orkestrı mənim gücüm, qüvvətimdir
Bizim orkestrimizin bədii rəhbəri Pərvin Hüseynoğlu, bizim hər kəsin tanıdığı, çox tanıyıram. Tanınan ifaçımızdır. Eyni zamanda bütün komanda ayrı-ayrılıqda dəyərli sənətkarlarımızdır. Eyni zamanda Maestro Toğrul bütün o simli alətlərin, necə deyərlər, bütün komandasını həyata keçirdir və birləşib möhtəşəm bir kompozisiya yarada bilirlər. Komandanın deyəsək tam heyəti belə deyil də. Burada biz 18 nəfərik. 18 nəfərik. Sadəcə olaraq studiyamız birazca balaca olduğu üçün bizim 24 nəfərdən, 25 nəfərdən ibarət olan komandamız tam hamısı iştirak eləyə bilmir üzürlü səbəblərdə. Akşin, heç kimə yox. O qıza yazığım gəldi. Yazığı niyə incidirsiz nəfəs alətlərində? İlk dəfə gördüm ki, o nəfəs alətlərində. O onun peşəsidir, sənətidir və o çox xoşbəxtdir ki, məhz bax belə bir sənətə yiyələnib. Və mən də çox xoşbəxtəm ki, onun kimi istedadlı bir xanım bizim kollektivdə çalışır. Turanə xanımdır. Turanə, bravo. Bəli. Aferin. Oxuyuq ya, mən fikir verirəm. Yanındakı qaqaşla söhbəti düşüb. Qaqaşa deyir ki, bir dənə küfə eləyərəm, yıxılarsan. Halal olsun Turanə xanım. Ay, nə gözəl idi. Əyləş, biraz nəfəsini dər. Yox, biz Biz de bizim de sesimiz var. Biz sponsorlar. Sponsorları okuyak. Mütləq şəkildə okuyacaqlar. Bugün çok güzel bir verilişdi. Niye? Çünkü canlı ifa ve bu cür orkestr. Canlı, canlı. Yok, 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 yok. Gel, ay metanet. Ay Akşin, sen şiir bürcündensin deyəsən. Avqustun ikisi de olmuşsan. Bəli, hardan bildin? Bir hardan bildin? Veriliş başlamamış da qalıb bir nərilti gəldi. Ondan tuttu ki, bu şiir bürcüdür. Öldürəcək bu uşaq məni. Əslində, mən qonağım haqda həmişə nələrisə araşdırıram. Maraqlı. Bəs nə? Mən doğuşan deyirsən. Doğuşan neyin yiyə bilər şiirə? Sən mənim canım, hə? Şiir həmişə şiir deyil. Hər birimizin uşaqlıqdan bir məqsədi oldu. Ümumiyyətlə, bizim ailəmizdə, nəslimizdə xüsusən ziyalılardır və onların əksəriyyəti, böyük əksəriyyəti həkimlərdən ibarətdir. Bilirəm, bəli. Müəllimlərdən ibarətdir, hüquqşünaslardan ibarətdir və inşaatçılardan ibarətdir. Maşallah. Bəli, yəni bizim ailəmizdə musiqiçi yoxdur. Tək musiqiçi mənəm. Bununsə, belə deyim, bilmirəm. Əslində, deyəndə ki, bu nəsildən gəlir, yoxsa kökdən gəlir, bilmirəm. Amma məsələ ondan ibarətdir ki, yəqin ki, bəlkə də onların bu istedadı var idi. Sadəcə olaraq bu yöndə inkişaf etmədikləri üçün. Bəlkə istəməyiblər. İstəməyiblər, yəni bu yöndə onların marağı olmayıb. Bilirsiniz, bizim tərəflər aşıq musiqisinə çox meyilli olduğumuz üçün. Yəni ki, daha çox aşığı bilirik, aşıqdan qidalanmışıq. Və belə deyim, atam mənə dedi ki, sənə bir şərtlə icazə verəcəm ki, oxuyasan. Yəni, əgər bizim ailədən bir musiqiçi çıxacaqsa, mütləq şəkildə profesional olmalıdır. Yaxşı ifaçı olmalıdır. Mən dedim ki, mən oxumaq istəyirəm, nə etməliyəm bunun üçün? Dedi ki, Üzeyir Acıbəyevin Sənsiz romansını öyrənsən, onu bir damcı oxuya bilsən, sənə icazə verəcəm, sən oxuyasan. Atanın qarşısında bir belə deyətə bir pedagog kimi. Mənim qarşımda, əslində mənim atam musiqiçidir. Sadəcə o adam bilir ki, Azərbaycan musiqisinin ən pik nöqtəsi Üzeyir bəydir və məni Üzeyir bəylə bu musiqiyə gəlməyimi istədi. Mən də oturdum, kaset var idi, ondan dinləyirdim Bülbülün ifasında Sənsiz romansını və gəldim oxumağa başladım. Dedi ki, hə, artıq başa düşərəm ki, sənin səsin çatdısa ona, deməli, sən oxuya bilərsən. Yəni, ona görə bugünləri bu səhnədə yaxşı ifaçı olmağımın birinci səbəbkarı atamdır ki, məni bu cürə yönləndirdi və mən bu sənətə gəldim. Aferin atamıza, atamıza. Gəlin də oxuyaq, bax gəlin də oxuyaq, oxuyaq. Ay, super. La donna immobile, qual più malvento, muta d'accento e di pensiero. Sempre una immobile, leggi attraverso, in pianto in riso e menzognero. La donna immobile, qual più malvento, muta d'accento. E di pensier
sempre misero chi a lei s'affida, chi le confida, ma il cauto al cuore ormai non sentesi felice appieno, il ciel che il seno non li va amore. La donna è mobile, qual più malvento muta da cento, è di pensier, è di pensier. Muhteşem. Bütün ifa, bütün bizden ansambl aletler sinkron başlayır, sinkron da bitirir. Daha böyle biri o taraf, biri bu taraf değil. Halal olsun Mətanət, sen musiqi duymun. Mən musiqi qəşəng bilirəm, Akşın. Akşın. Bu il senin hazır ol da görəcəyim. Yani ben her yeni il gedib bayram akşamına bakırdım. Aha, o Novruz bayramında olur inşallah. Ama yok, 2023-cü ildə mən bilirəm ki, İslamı yeni seriyalar, yəni Türkiyədən yenə dəvətlər alacaq inşallah. Mütləq şəkildə olmalıdır. Çünki Türkiyədə hər belə deyək də oğlun işi deyil ki, sevilsin. İslamı orada sevirlər. Bizim İslamdan bir xahişimiz var. Ajandamız olaraq biz istərdik ki, Türkiyədə bir veriliş var, bizim çox sevdiyimiz veriliş. O verilişə bizim adımızdan müraciət edin, biz hansı? O verilişdə çıxış edin. Hansı? De görək. Hansı? Çarxıfələk? Yo, nə idi o veriliş? Verilişin adı nə idi? Sibelcandır. Hə, Sibelcanın verilişi. Hə, şarkılar bizi söylə. Səndən nömrəsi olmalıdır, yıx tez elə Sibelcanı, tez. Mən sən söz verirəm ki, onlara yazacağım. Əlaqələrin yaxşıdır, ona görə. Həqiqətən, söz verirəm. Gözəl olar. İnşallah. Hə, çünki nəyə görə orada bizim musiqilərimizi ifa eləyirlər və bizim tamaşaçılarımız baxır. İstərdim ki, biz öz musiqimizi də orada bir təbliğ eləyərdik. Gəl indi belə danış. İnşallah. Biraz əvvəl, reklamdan əvvəl oxudun. İtalyan bir əsəri idi. Var mı belə bir təklif? Bax, bu cür orkestrindən, ansamblindən gedəsən İtalyada, niyə də olmasın belə konsert vermək? Var mı elə bir şey? Düşünürəm ki, hələ ki yox, elə bir təklifimiz yoxdur. Amma ki, bizim bildiyiniz kimi mənim filarmoniyada solo konsertim olmuşdu. Və növbəti 2023-cü ildə ən birinci planlarımdan biri də böyük bir sarayda. Sarayımızda. Bəli, inşallah. Hı-hı. Düşünürəm, həmin i̇nşallah. Sarayı düşünürəm. Çox arzuluyuram. Yəni, Adivomla inşallah orada bir solo konsertimizi istərdik ki, təşkil olunsun. Yəni, konsertimizlə tamaşaçılar qarşısına çıxaq. Gəlin də belə danışaq da, bu cür səsdir. Biz onsuz da Akşının səsini bilirik və bilirik ki, hansı şqalada artıq o tərəfi də keçir. Amma mən çox istərdim ki, nəyin Pavarotti-dən əskikdir ki? Pavarotti-yə çatmağımıza çox var. Yox, sən elə gəlir, sən çatmırsan artıq. Yox, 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 mən o cürə danışmazdım. Çünki bu mənim xasiyyətimə, ən azından özümə bir yad bir şeydir. Mən bir tamaşaçı kimi dedim. Yox, sadəcə olaraq mən də özüm üçün çalışıram ki, qəşəng ifa eləməyi bacarım. Ona görə oxuyum. Bir gəlsin canlı ifa. Oxuyum. Bəli, tamaşaçılar da deyir ki, çox danışmayın. İfa gəlsin. Oxuyaq. Get up.
Sağ qaldım, şükür eləyim. Ansamblda baxdı ki, bu öldü. Əslində, bu coşğunu bizə ötürdü ansambl və əlbəttə ki, axşın çox sağ ol. Repertuar, orkestr, bəli. Dünənləri biz gecə saat 3-ə qədər, haradasa, artıq səhər çağı edib, 4-ə qədər məşq elədik. Çünki biraz gec başladı. 4-ə qədər. Axırda bizim dostumuzun biri qayıtdı ki, mən yatıram, özünüz bilərsiniz. Mən artıq fortepiano. Bizim Adil gözəl sənətkarımızdır, amma onun yatmaqla işi yoxdur, səhərə canan yadır. Amma bizim çox istedadlı bir musiqiçimiz Riyad, saksafoncu, bax o qardaşımız. Ay canım. Riyad ya sənə rəqdə yaxın. Cavandılar da, cavandılar. Bir də mən bir şey soruşmaq istəyirəm. Aşın, bax, məsəl üçün, məşqlər gedir. Arada, məsəl üçün, orada fortepianoda nəsə getdi. Sənin təklifindir ki, orada sən elə, yoxsa o ifaçının özünün demək ki? Mən sizə bir söz deyim. Yəni, belə deyək də, hər bir orkestrın bir dirijoru, bir söz deyən, sonuncu sözünü deyən bir adam olmalıdır. Və bizim sonuncu sözümüzü deyən bizim bədii rəhbərimiz. Pərvin. Bəli, Pərvindir. Biz hamımız öz fikrimizi irəli sürə bilərik, hətta mən. Amma mən şəxsən özüm də, əgər Pərvin onu təsdiqləyərsə, mən o zaman onun təsdiqini verərsə, deyərəm, hə, əladır. Və yaxud da ola bilər ki, məsəl üçün, Pərvin o sözü deməsin. Mən deyim, Pərvinin xoşuna gəlsin. Toğrul desin, Pərvinin xoşuna gəlsin. Tez, Pərvindən xeyr duamızı al, tez elə, tez elə. Pərvindən xeyr duamızı al. Pərvin, necə xoşuma gəldi, ay Pərvin. Pərvin xeyr duası düşəridir, yəni narahat olmayın, həqiqətən. Ay, həqiqətən belədir. Təbiəti çox sevirəm, burada da yaşıllıq var. Amma həqiqətən, mənim ən sevdiyim xobbilərimdən biri, məsəl üçün, bağda özüm üçün ağac əkim, ağaclarıma qulluq eləyim. O, balaca bir ağacdan bir bar dərəndə elə bilirəm ki, dünya mənimdir. Bəzən yoldaşım deyir, əşi, bazar doludur, nə olub sən bilə sevinirsən? Deyirəm ki, başa düşmürsən, onu mən özüm əkmişəm və o bar verib. Dərmansız. Bəli, o dərman məsələsi deyil, inanın ki, yəni o bar verib, artıq o mənim üçün bir xoşbəxtlikdir. Arda da bel vedrə. Nə eləyirsən, indi ağac əkdirəcəksən burada. Bu dəqiqə, demir ki, sövq qalırlar. Belə danışmamışdı. Nəsər yanı belə danışmamışdı. Valla, mən sizin üçün əkmişəm bunları. Nə, bunu nə eləyir, bu küknar nəyimizə gərəkdir ki, bizim? Mənim bağımda, ağaclarımın, deməli, 20% meyvədir. Qalan 80% küknardır.
Ben çok daha çok Leylandıra əkirəm. Çünki mən həmişə yaşıl olmasını istəyirəm. Yəni yaşıl ağacları çox sevirəm, boz ağacları. Ümumiyyətlə payız ayını, qış ayını çox da sevmirəm, onu deyim. Çünki niyə görə yaşılı o yaşıllıq olanda mənə daha xoşdur. Yaşıl ağacın altında oturub oxuyursan, bu yaşıl ağacın altı bizimdir. Oxuyaq istəyirsiniz. Problem yox. Bunlar oxumaq. Niyə oxumuruq ki? Hə, Pərviz. Orkestrla. Onu qodosun oğlum. Orkestr. Bəli. Məncə biz ağac əkməkdənsə burada elə yaşıl ağacın altında. Yaşıl ağacın altı bizim yerdə düşdü hələ. Gözlərim hər axşam axtarır səni Ürəyim yollardan qayıtmır evə Sənsiz dalğalarda tanımır məni Neyləyim ürəyim heç yatmır evə Payız gəldi, uçdu getdi quşlar Sən də getdin, bax yağdı yağışlar Payız gəldi Uçlu getdi quşlar Sən də getdin Bax yağdı yağışlar Payız gəldi Gərim oldu dəniz Bu dənizin gözü yaşlı sənsiz ya. Bu dənizin gözü yaşlı sənsiz Küçələr döngələr izindən qalır Yarpaq pıçıltısı sənin səsindir Işıqlar zil qara gözümdən qalır Bu şirin xatirə mənim übəsimdir Payız gəldi, uçdu getdi quşlar Sən də getdin, bax yağdı yağışlar Payız gəldi, uçdu getdi quşlar Sən də getdin, bax yağdı yağışlar Payız gəldi, gərim oldu dəni Bu dənizin gözü yaşlı sənsiz ya Bu dənizin gözü yaşlı sənsiz Bir yaz axşamı yandırdım şamı Neçə vaxtdır görmürəm səni Bir yaz axşamı taxdım nişanı Sevgilim sənin barmağına Üzü qaşsız qaldı Qızıl da qal saldı Güzgünü toz aldı Qayıtmadı Quşan bütün gecə Sönür yanır necə Sönməsin yür yansın Bəlkə gəldi Ürəyim tut tut Döyünür hər dəfə Sənin şəkilini Divarda görəndə Qafanı tut tut Kimsə döyəndə Gidirəm hər dəfə Bəlkə gəldi Bu yaşlı ağacın üstü Allah'ım
bizimdi. Bu yaşıl ağacın altı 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 bizimdi. Ay sağ ol. Çok sağ olun. Orkestra teşekkür ederim. Bəli. Çok sağ olun. Var olun. Sağlam olun, bülbül olun. Deyirəm, dedim bizimdi. Bəli. Qoy elə bizim de olsun da. Olsun mi? Bizimdi. Aha. Olsun. Hə. Bu İslam'ın boyuna uygundu biraz. Yani yok, biz indi bunu gedirik. Gedirik. Tərini əyninə bir şey al, yoxsa soyuq dəyər, deyərlər ki, Mətanət xanım. Bu ağac mənimdir yoxsa yox? Bunu əkəcəksiniz. Bu ağac mənə verirsiniz yoxsa yox? Sizə veririk bunu. Kurbandır. Amma reklamda Xəzər TV-nin həyətində əkirsiz bunu. Və ora yazacağıq ki, Xəzər TV-nin. Bəli, bu yazacağıq ki, bunu bura Akşin əkdi. Olsun. Akşin əkib. Həqiqətən elə mənim üçün ən dəyərli hədiyyə məhz ağacdır, çünki ağac həyatdır. Bəli. Biz bəli. Hər birimiz ağacları qorumalıyıq. Ətrinə baxın. Və onun nəfəsini hər birimiz dərməliyik. Mən öz oğlumla nəinki bağda, bizim həyətimiz var, yəni elə həyət yox, binanın həyəti. Aha. Həyətdə hərcə 8-10-a yaxın oğlumla ağac əkmişik və hər həftə oğlumla düşürük o ağacları suluyuram. Çünki o da bilsin ki, o ağaclar böyüyəndə ona hər zaman niyyət xoşdur, əlbəttə. Və ən möcüzəsi də odur ki, Akşin küknar ağacı əkəndə alma yetişir. Və əziz tamaşaçılar, biz indi reklamlarda düşürük aşağı Xəzər TV-nin həyətində. Akşin bəy bu ağacı əkəcək Xəzər TV-nin həyətinə. Ay, sağ ol. Getdi, Akşin gəl. Akşin gəl day. Almanı yatdım xarala. Almanı yatdım xarala. Almanı yatdım xarala, qaldı sarala, sarala. Almanı yatdım xarala, qaldı sarala, sarala. Atirmə köynək, ay sarı çəvkən. Atirmə köynək, sarı çəvkən. Gəlir aralısan, özü göyçək, sözü göyçək. Dalar maralısan, yaran bağında. Üzüm əskəri, dalın dalında. Əziz əskəri, sağ ol gəl, var ol gəl. Sən bizə mehman ol gəl. Sağ ol gəl, var ol gəl. Sən bizə mehman ol gəl. Sağ ol gəl, var ol gəl. Sən bizə mehman ol gəl. Sağ ol gəl, var ol gəl. Sən bizə mehman ol gəl. Sözünü deyir. Bəli. Ax, orkestr doğrudan peşəkardır. Ay, mətanət. Can mətanət. Deyirəm ki... Ağac əkdik. Hə. Hərəyə bir ağac əkək. Həqiqətən də belə təbiəti sevək, təbiəti qoruyaq. Çünki bura bizim məmləkətimizdir, bizim ölkəmizdir, elə deyil. Əlbəttə. Bəli. Və öz ölkəmiz demişkən, öz ölkəmizin də elə öz istedadları bəli, var. Bilirsən ki, hə, biz də elan vermişdik ki, yəni ürəyi istəyən hər bir kəs əgər istedadı varsa, bilim çox qəribədir ki, bizə daha çox belə mahnı oxuyanlar gəlir ki, mən mahnı oxumaq istəyirəm. Mahnı oxumaq istəyirəm. Oxu da oxu ay bala, kimdir bu gələnindir? Bir video var, gəl bax ha. Sonra danışaq. Bu şeydir. Bu yer vəfasızlar edərlər sən dünyana çönür. Mümkün olduqca çalışan məsan eşqadına şəmdən gönə çəkir, hər yedə pərvanə köməlir.
Necə deyərlər, torpaq yetişdirir. Bəli. Bəli, bəli. Əlizadə Məmmədov. Ay Əlizadə. Ay Əlizadə, buyur. Əlizadə, xoş gəlmişsən. Xoş gəlmişsən, qardaş. Gəl görün bura. Gəl bura görək. Əlizadə, bu Əlizadəm nə qəşəng adın var, nə gözəl adın var. Xoş gəlmişsən. Bu nə elə belə burada verdim ki, burada belə saxlayasın. Mən elə bildim, birinci qardaşın iki dənə soyadı var. Hə, yaxınlaşdı Əlizadə mikrofonum. Əlizadə də soyadı oxşayır, Məmmədov da. Hə, hansı rayondan gəlmişsən, hardan gəlmişsən? Əslən Qarabağlıyıq, Kəlbəcərli. Kəlbəcərdən. Buradasınız. Aha, bildim. Hə. Öz ölkəmizdə, öz məmləkətimizdə. İndi, ay Əlizadə, gəl belə deyək də. Sənətin nədir sənin ümumiyyətlə? Mən belə başa düşdüm ki, təmir, ev təmiri ilə məşğul olursan. Mən ixtisasım xanəndədir. Aa, ixtisası xanəndədir? Ağdam Musiqi Kollecini qurtarmışam. Aha, təhsilli uşaqdır. Aha. Burada da seçimlərdə Təyyar Bayramov seçmişdi. Əməkdar artist. Bəli, bəli. Bu imkanım olmadığı üçün iştirak edə bilmədim. Bilmədin, iştirak edə bilmədin. Bir müddət iştirak elədim, dərs keçdim, əllim sağ olsun təmənnasız. Ay, sağ ol. Sonra iştirak edə bilmədim və sənətim, o sənət öyrənmişdim deyə onlardan məşğul oldum. Təyyar bəy çox istedadlı sənətkarımızdır və çox təmənnasız insandır. Mən həqiqətən elə deyəndə ki, belə düşündüm ki, nə əcəb, o da özü dedi ki, özü dedi, bəli, özü dedi, təmənnasız. Hə. Yəni, bax, qulaq astıq videoda, yəni uşaq başını salıb aşağı, başı salanda da burada səs tellərində bəzi problemlər olur, amma nə qədər gözəl oxudu. Çəkilmişdi. Çox qəşəng də ifa etdin, bir pedagogun qarşısında bilirsən ki, bizim Akşın necə gözəl ifaçıdır, sənətkardır. Necə oxudu, ay Akşın? Çox möhtəşəm, həqiqətən. Möhtəşəm. Necə deyərlər, torpaq yetişdirir, yəni... gələndə mən bilmədim əvvəl, amma izləyəndə təsir edici idi. Təsir edici idi, ay yəni, sağ ol. Mən balam, neçə yaşın var? Mənim 20 yaş. 20 yaş, ay uşağımız. Hə, 20 yaş nədir ki, maşallah, gələcəyə qabaqda. Gəl onda bir dənə mikrofonu verək. Mikrofon burada. Aha, canlı, bax bu cür. Ay Əlizadə, sən evi təmir eləyə oxuyursan. Komendant gəlib demir ki, balam, evdən direl səsi gələr, nə bilim. Çəkid səsi gələr, muğam səsi gəlir. Aha, daha da xoş olur, qulaq asırlar. Axırıncı dəfə təmir elədiyin ev neçə otaq idi? Dörd otaq. Hər otağı hansı muğam üstündə təmir eləmsən? Mənə o maraqlıdır. Buyur. Və, İslam, İslam, kvadratı soruş, kvadratı. Kvadratı. Gör, nə qədər oxuyub indi. Ay, Əlizadə, bax, mənə de görüm. Sənin şansın bilirsən harada gətirdi. Bir çön bura bax. Sənətkarlar səni müşayiət edəcək. Sənətkar, ha, sözün əsl mənasında. Sən xoşbəxt uşaqsın, valla. Həqiqətən. İndi de, hansı tanalıqdan oxuyursan, nədir, necədir? Başlayaq. Çevreceğim
sabrla dostam bu gam hicranım. Əsl aşıq da olunur, tövsələ dərya qədər aman aman aman. Aman aman, ey yaraman aman aman, aman ay balam, ay canım ey. Sevməli ay sevməli, baytona mindirməli. Sevməli ay sevməli, baytona mindirməli. Qəşəng. Maşallah olsun. Akşin bəy, bir professional müəllim kimi. Ver mənə mikrofonu can. Aha. Aha. Gəmən bir fikrinizi alaq sizin. Çox istedadlı oğlandır həqiqətən. Mən ona uğurlar arzu edirəm. Və təyyar müəllimdən bir daha xahiş edirəm ki, daima bax bu gənc oğlana dəstək olsun. Və hər zaman onun yanında olsun. Çünki əslində bizim yollarımız fərqlidir. Uyğun olsa mən dəstək olardım. Amma əminəm ki, bəli. Bizim gözəl muğam sənətkarlarımız var ki, elə bax bu gənc dostumuza dəstək olacaqlar. Hələ həyəcanlı idi. Həyəcanlı idi. Bir də bir şey. Bura danışaq, mən balam. Bura danışaq, hə, səs yayılmasın bunu. Danış. Birinci efirim idi mənim hələ. İlk efirdi, o da bizdə Xəzər axşamında. Biraz qısa dedim. Aha. Gözəl idi, oğlum, gözəl idi. Allah sağ olsun. Çox sağ ol. Çox sağ ol, mən balam. Sağ ol. Ay, mətanət, bir dəqiqə, bir dəqiqə. Bu, Əlzadə ifa eləyirdi. Sənən oradan nəsə deyirdi. Ay, Sənən. Nə boğazına? Sən, Allah, bir dur. Nəsə deyirdin? Aha. Zəngülə eləyirdi orada. Aha. Muğamda zəngülə var. Yəni, əlbəttə, Akşin mənim də onu çox gözəl bilir. Müzikçilərimiz də bilirlər. Zəngülələri çox gözəl idi. Yəni, ona görə sadəcə olaraq... Qəşəng edir də. Bəli. Mən biraz bunu belə danışmağım biraz böyük kimi çıxar. Yox, baxma da, sən qartıq neçə illərdir. Amma məndən qat-qat ekran qarşısında eləşən bizim ustadlarımız var. Onlar daha gözəl bilirlər, əlbəttə ki. Ya o zəngülələr... Axır, xoşuma gəldi. Əlbəttə ki, həyəcanı var idi. Çox sağ ol, Əlzadə. Əlzadəni yola salaq və bundan sonra bir inanıram ki, efirlər, başqa efirlər də Əlzadəni efirə çağıracaqla dəvət eləyəcəklər. Mütləq. Xoş oldu bizə. Yolun açıq olsun, uğurlar sənə. Sağ ol, mən balam. Çox sağ ol. Və bu arada, Nurman, təşəkkür edirəm. Siz sağ olun. Həqiqətən, çox sağ olun müşahidətə görə. Ay, nə gözəl idi. Sponsorları deməmişik. Belə, İslam, sağollaşaq, bir daha 2023-cü ildə elə 3 demişkən 3 rəqəmi ilə davam etdik. Bugün yanvar ayının 3-ü. Çünki atalar 3-dən deyib, ona görə də. Ona görə də mikrofonu götürək. Təşəkkür edirik hər birinizə uşaqlar. Çox sağ olun. Mən istəyirəm sonda yenə də bütün Azərbaycan xalqının yeni il münasibəti ilə ürəkdən təbrik edib. 2023-cü il hər birinizin ailənizə xeyir, bərəkət, ruzu gətirsin. Və mən dünya azərbaycanlılarını həmrəli günü münasibəti ilə bir daha ürəkdən təbrik etmək istəyirəm. Bütün dünyada yaşayan Azərbaycan, çox milyonlu Azərbaycan, o taylı, bu taylı, dünyanın hər bir nöqtəsində olan azərbaycanlılar. Siz bizim canımızsınız, siz bizim ürəyimizsiniz. Yaşa Azərbaycan! Thank you.
Ne yatmışsan koca volkan seninle yan. Ayağa dur Azerbaycan seninle yan. Senden geri biz her şeyi böle bildik. Senden geri biz hamımız öle bildik. Bu Şehriyar harayıdır. Bu Bəxtiyar harayıdır. Hanı senin tufan yıxan, gürşat boğan yurda oğul oğulların. Qara çoban, dəli domrul oğulların. Çək sinənə qayaları yamaq elə. Hak yoluna, ayağına dola gələ. Bayrağını Xəzər boyda, Xəzər boyda bayraq elə. Enməzliyə qalxmış olan bayrağını. Azərbaycan, Azərbaycan, Azərbaycan bayrağını. Canımızla bağlıyız bu torpağa bu elə. Sıralanıb dağ kimi gəlir belə yələ. Canımızla bağlıyız bu torpağa bu elə. Sıralanıb dağ kimi gəlir belə yələ. Gəl bacım gəl qardaşım. Yaşa, yaşa mənim xalqım. Yaşa, yaşa, yaşa ya da eğilmez, düşse dara çetine. Bu vüqarlı kalbimi kurbanım geyretine. Ölse ya da eğilmez, düşse dara çetine. Bu vüqarlı kalbimi kurbanım geyretine. Yaşa, yaşa, yaşa mənim xalqım. Yaşa, yaşa.